orta təhsil müəssisələrində təhsil alan şagirdlərin məktəbə, məktəbli formasında gəlməsini biz ciddi şəkildə tələb edirik. Bütün şagirdlər təhsil ocağında, sinifdə yalnız təhsil almalıdırlar və xarici görkəmlərindən fərqlənməməlidirlər. 6 yaşında uşaq nə başa düşür ki, baş bağlamaq nədir? Bu, o nə dərəcədə naməhrəmdir ki, bir ona kənardan baxanlardan naməhrəm gözündən baxsınlar. Yəni, bu ölkədə başını bağlayaraq gəzənlər də var, tamamilə çılpaq adamlar da var. Yəni, kimsə onlara iradını bildirmir. Çünki biz kifayət qədər dünyanın bir dövlət yaratmaq iddiasındayıq və yaradırıq da bunu. Azərbaycanın təhsil müəssisələrində təkcə müsəlmanlar oxumuruq. Bu da digər dinlərin, təriqətlərin nümayəndələri də oxuyurlar. Əgər tutalım, bugün biz bunu belə bıraxsaq, sabah da Yahudi gəlib deyəcək ki, mən də onda öz qeymimdə gəlirəm, başımda papaq qoyuram. Bu ölkənin də qanunları var və biz hər bir vətəndaşı ona tərbiyə eləməliyik ki, ölkənin qanunlarına riayət eləsin. Bu uşaqlar hələ o fəlsəfənin və İslamın o dərəcədəki mahiyyətini dərk eləmək yaşında deyillər. Məktəbli formasına riayət etməyən şagird dövlət müəssisəsinin qapısına açıb içəri girə bilməz. Biz bununla bağlı qərarımızı vermişik. Bugün Azərbaycanda müxtəlif istiqamətlərdə uşaqlar və valideynlər arasında təbliğat aparan maraqlı təriqət qüvvələri var. Əgər sən bu uşağı dünyaya gətirmirsənsə, onu yedirdib içirdirsənsə, bu deməkdir ki, sən onun bütün haqlarını pozmalısan. Konkret olaraq valideynlərin günahı ucubatından hansısa həqiqətən də təhsil almaq istəyən qızlar təhsildən kənar qalacaqlarsa, onun məsuliyyəti bizim üzərimizdə deyil. İşdən sonra Azadlıq Radiosunda.